Salam əziz izləyicilər. Bugün sizlərə yeni doğulmuş körpə üçün tort və kakliklər hazırlayacağım. Fikirlərinizi və suallarınızı şərh bölməsinə yaza bilərsiniz. Kanalıma abunə olmağı unutmayın, bizi izləmədə olun. Növbəti videolarda gözəl tortlar və şirniyyatlar olacaq. Ağ mastikanı işləməmişdən əvvəl mastikadan bir parça əlinizə alın. Bu qədər kifayət edir. Bundan əllərinizi yaxşı təmizləyin. Əlimizdə olan gözlə görünməyən balaca tüstüklər, tozlar olur ki, bunlar ağ mastikanın üzərində asanlıqla görülə bilir. Ona görə əvvəlcədən əllərimizi təmizləyirik. Bütün əlimizdə olan tozcuqlar hamısı buraya yapışacaq. Baxın, çəkmədə. Bunu qoyuruq kənara. Ondan sonra təzə bir mastikanı işləyirik. İşimizi davam edirik.